Bahri sındırmayanı şair eden nerdendi? Bahri sındırmayanı şair eden nerdendi? Bende bir kafiye var tesir eden nerdendi? Pərvizin təmizliyi də məndə yoxdur ürəyindən Dost kimin məndə onun kəsmiş idim çörəyindən Pərvizin süz möhkəm yapışın ətəyindən Hər al günündə bu tür tədbir edənlərdəndir Hər al günündə bu tür tədbir edənlərdəndir Müşfiqin adını seçib dalda qalar durmamalı Bu kərim abimizi tutmuyur et şair alı Elə bil kandisanır təmir edənlərdəndir Elə bil kandisanır təmir edənlərdəndir Mişəm meyxananı qalmamışam aciz ama Çöşəcəksiz bu gecə süz qabağım dərdiz ama Var adam bir dediğini iki eləyir Pərviz ama Adamın bir dediklərin bir edənlərdəndir Adamın bir dediklərin bir edənlərdəndir Məndə bir qafiyə var təsir edənlərdəndir Bəhrəsin qafiyanı şair edənlərdəndir Təzə bir şirkət atıb işçisi yoxdur özüdür Elə bil bir danışandır bir edənlərdəndir Elə bil bir danışandır bir edənlərdə bilir hörmətini ehtiram Hənə meyxanə deyir tapan vaxtı öz məqam Xaloğlu sən düdüyün təmir sözü hər adamın Hissləri ilə oynayıb təhqir edənlərdəndir Hissləri ilə oynayıb təhqir edənlərdəndir Ki sözü hər dəfə faktor deyirəm Belə mən şirin meyxananı nə olur şor deyirəm mən o insana əməz, əminan kor deyirəm İnsanın pis əməli ilə kir edənlərdəndir İnsanın pis əməli ilə kir edənlərdəndir Məndə bir qafiyə var, kir edənlərdəndir Bir ömür ver yola bu dəqiqələri saniyəni Amma bir şərtlə gəlir keçməyə gün haşiyəni Amma bir şərtlə gəlir keçməyə gün haşiyəni Bu fərid kimlərinə tutma məhr qafiyəni Telefon zəngi gəlir sıx gir edənlərdəndir Telefon zəngi gəlir sıx gir edənlərdəndir Ruslana volye vermişəm niyə bu ağrı Onsuz da böyüktü dərdim daha da dağrı Elə də bəhri təndimə beymə bu bağrı Özü mahir danışıb mahir edənlərdəndir Özü mahir danışıb mahir edənlərdəndir Bəndə bir qafiyə var şair edənlərdəndir Sonra dalımdan Orxan Siz də fitva verə söz ləzəkdi olsun meydan Siz də fitva verə söz ləzəkdi olsun meydan Rəşad heç nə umub Rəşad heç kimdən heç nə umub küsməyir Ruslan Dostluğun da Allaha xatir edənlərdəndir Dostluğun da Allaha xatir edənlərdəndir Mən bəyəm meyxanada biləm bilir sən də gədər Mən deyəm vaxtı çalış fikir ver belə sərhədə Kərimin meyxanası oxşir molla məhmədə Əlbol hərəkəti də şəmşir edən nərdəndir Əlbol hərəkəti də şəmşir edən nərdəndir Belə məlumdur ki, kimlər hara neynə yönəlib Bərək Allah nə gözəl sənətin artıb düzəlib Siz bəhirdən danışırsınızsa kərim abi
bilərsən dili gərginliyi var. Qəmgin aşiqdir bilə sevgili gərginliyi var. Kərimə deymə ginən daxili gərginliyi var. Adamın eybin açıb zahir edənlərdəndir. Adamın eybin açıb zahir edənlərdəndir. Ruslan əlinə düşür harda yaxşı məqam oxuyur. Qısa bir şey istəyirsən promoy tamam oxuyur. YouTube-da görməmişsiniz müşfiq avad muğam oxuyur. Ara zəngulə vırır tazir edənlərdəndir. Ara zəngulə vırır tazir edənlərdəndir. Ne bilmirəm neyniyəcəyər biz bugün həm xanalar, dostlara qismət olan çatırlar toyxanalar. Orxanda həmişə olumdur satirik meyxanalar. Seyid Əzim yazanlardır sabir edənlərdəndir. Seyid Əzim yazanlardır sabir edənlərdəndir. Xanasını həmişə bəyənmişdir qar. Sənə mən eyləmirəm ümumiyyətlə etibar. Sənə mən eyləmirəm ümumiyyətlə etibar. O nə doğmaz nə doğulmaz deyir Allah babama. Belə danışıb adamı kafir edənlərdəndir. Belə danışıb adamı kafir edənlərdəndir. Dalğalıdır ilhamı gəl şairin. Ey bəcərsən etin hazırda gözəl şairin. Ey bəcərsən etin hazırda gözəl şairin. Muxtarın sən eti qorxumcu əzəl şairin. Kağız üstündə ölüm təsbir edənlərdəndir. Kağız üstündə ölüm təsbir edənlərdəndir. Durub kit bıraxır. Zavod istehsal edir, qırmızı kərpiz bıraxır. 10 ilin oxuyanı var, 100 dənə xariz bıraxır. Bu məlahət o uca qadir edənlərdəndir. Bu məlahət o uca qadir edənlərdəndir. Düz deyir, zaval yoxdur Ruslan danışdığı düzsün. Düşmüşəm arxasına elə getdiyin üzsün. Tapbatam söz deyirəm, tapa bilmirsiniz sözsün. Sizin etdikləriniz zibgir edənlərdəndir. Sizin etdikləriniz biz zibgir edənlərdəndir. Orxan bu meyxananın təbinə gəlir rəvan deyir. Həzi sən bilirsən ki deyişməni yaman deyir. Biri aşıldı deyir, obri də qəhrəman deyir. Bunlar zəmanəni müasir edənlərdəndir. Bunlar zəmanəni müasir edənlərdəndir. Canavar və can bəxş edir. Sənə hər nə vardı Muxtar yaradan bəxş edir. Sənə hər nə varsa Muxtar yaradan bəxş edir. Sənə hər nə varsa Muxtar yaradan bəxş edir. Kamrana iniş məsəl üçün həyəcan bəxş edir. O rəqibinin bədənin tir-tir edənlərdəndir. O rəqibinin bədənin tir-tir edənlərdəndir. Kərimə dayı bu sana mülkünə dərk etdiyirəm. Verirəm səndəki insanlığa qiymət deyirəm. Qayudun qədmə mühasirdə olan boş şeydir. Eşqi qərbi ilə mühəndirdə olan boş şeydir. Eşqi qərbi ilə düzahirdə olan boş şeydir. İki qolsuz tanıram təkbir edənlərdəndir. İki qolsuz bilirəm təkbir edənlərdəndir. İki qolsuz tanıram təkbir edənlərdəndir. Əsəlisin Allahayam, demərəm ömrü Ruslan mən bahayam. Bu yaşda başda başı əcdahayam. Qarın mövzusu heç bizdə olan mövzudur. Nə yemək yemək döyür, nə də su həmənki sudur. Bir dənə rəhmətimiz nazir edənlərdəndir. Bir dənə rəhmətimiz nazir edənlərdəndir. Şair də nazir üçün hazır İşləyir taksi alanlar kreditdən başına. Heç kimin qüvvəti çatmaz əyə qurdun başına. O köpəklərdir ipin zəncir edənlərdəndir. O köpəklərdir ipin zəncir edənlərdəndir. Məndə bir qafiyə var, yazır edənlərdəndir. Yarım qurduğu yarədir, ona
eşkilsin avarədir, Orxan da divanədir, tənhadır, bisarədir, xəyallarında yarın təsvir edənlərdəndir. Xəyallarında yarın təsvir edənlərdəndir. Belə də gəl eyliyə özümüzü qurudun Niyə tərif eyliyirsən? Bunlar da zuluydun Uca sabunluğuz şakir edənlərdəndir Uca sabunluğuz şakir edənlərdəndir Özlü şişirib şir edənlərdəndir Deyəsən bu özlü şişirib şir edənlərdəndir Mən söz deyib verməmişim öfkə xiridarlara biz Sual etdin deyəcəydik nə xiridarlara biz Söz alıb söz satırız cümlə xiridarlara biz Bu alıb verməyimiz kasir edənlərdəndir Bu alıb... Ha, elə həl aldı haldır ki bu hər bir kəsənin vardı adı Aldı haldır ki bu hər bir kəsənin vardı adı Elə kəs var ki onun tarixə naşkardı adı O əlidir ki onun heydər kərrardı adı Zəngi meydanda da eynən şir edənlərdəndir Zəngi meydanda da eynən şir edənlərdəndir Bəsdə bir qafiyə var tarixə Şir edənlərdəndir Vay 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 Tələbi sənə gəlir. Nə olsun?